Salam dostlar, yeni bir xəritə ilə qarşınızdayam. Bu xəritəni çox az adam tanıyacaq. Mən indi isə xəritəni gəzirəm. Yaxın bir zamanda sizə xəritənin adını da deyəcəm. Baxa görək tanıya bilən olacaqmı bu xəritəni dostlar? Hələ də tanıya bilmədiniz hansı xəritədən gedir söhbət. Bəli, dostlar, bu xəritə Midtown xəritəsidir. Bildiyimiz Point Blank'dakı eyni Midtown'dur. Demək olar ki, 4 gündür bu xəritənin üzərindəyəm, hazırlayıram. Bugün bitirdim xəritəni, təsdiqləməyə də göndərdim. İnşallah yaxın bir zamanda bu xəritə onaylanandan sonra ətraflı bir şəkildə sizlər də girib oynaya bilərsiniz dostlar. Like qoyub abunə olmağı unutmayın və yeni açdığım TikTok hesaba da buyurub gələ bilərsiniz.